Bugün Bakıda Dünya Çempionatının seçmə oyunu Azərbaycan-Özbəkistan keçirilir və ilk oyunlardan sonra hesab 2-2-dir. Milli komandanın liderlərindən biri Günay Məmmədzadə analıq məzuniyyətindən qayıdandan sonra ilk oyununu keçirtdi. Biz onun fikrini bilmək istəyirik. Günay, necə keçdi partiya? Yarış çox yaxşı təşkil olunub. Yəni bildiyiniz kimi biz İspaniyanın Linares şəhərində keçirilən komandalar arası dünya çempionatı üçün vəsiqə qazanmağa çalışırıq. Mənim oyunum yaxşı keçdi. Yəni daha yaxşı oyun bitə bilərdi, amma oyunumun keyfiyyətindən razıyam. İndi ümid edirəm növbəti oyunlarda da ən yaxşı oyunumu göstərə biləcəm. Azərbaycan milli komandasının bu ümumi görüşdə şanslarını necə qiymətləndirirsiniz? Bizim həmişə şanslarımız var. Özümüzə inansaq həmişə daha yaxşı oyun göstərə bilərik. Ümid edirəm hər şey istədiyimiz kimi olar. Qalib gəlmək şanslarımız yüksəkdir də, belə deyək. Əlbəttə. Həmişə biz ona can atırıq. Aha, müəyyən fasilədən sonra oynamaq sizə problem yaratmadı? Yəni formanı tədricən qaytarırsınız da yəni ki. Hal-hazırda şahmat oynamaqdan yalnız zövq almağa çalışıram. Ən birinci başlayanda necə hiss edirdim onun kimi. Ona görə mənim üçün indi şahmat oynamaq yalnız xoşbəxtlik verir. Uğurlar. Sağ olun.